Halkın mənə sözümə sözü, halkın bir resmimə qoymasını dedim. Sizə xahiş edirəm. Artıq dərcədə gözəl qardaşlarım, gözəl bacılarım, dərmana da imkanım yoxdur almağa. Cənab Benzit, Mehriban xanım sözümə sözü, halkın mənə sözümə sözü. Salam əziz Kanal 13 izləyiciləri, biz bugünkü gün İmişli rayonuna gəlmişik. Rayona gəlməkdə səbəbimiz isə çox pis vəziyyətdə olan bir xanım Abdullayeva Hicran Ələsgər qızının vəziyyəti ilə bağlı gəlmişik. O kanalımıza müraciət elədi və bildirdi ki, onun vəziyyəti hədsiz ağırdır. Pensiya ilə bağlı lazımi qurumlara müraciət edib, pensiyası alınmayıb, hal-hazırda xanımın qolunda deməsinə görə çürümə gedir. Və iki evladı var, vəziyyəti çox bərbad gündədir. Həqiqətən də yəni, biz bir neçə dəfə Hicran xanımın videosunu efirdə yayımlamışıq. Xeyirsevər qardaşlar müəyyən qədər dəstək olublar, ancaq Hicran xanımın müalicəsi üçün çox böyük bir məbləğ lazımdır. Hicran xanım isə son ümid yeri Azərbaycan xalqıdır və onun demək olar ki, əgər bir həftə ərzində ona lazımi məbləğ toplanmazsa, onun qolu amputasiya ediləcək. Abdullah Hicran Ələsgər qızı, başınıza dönərəm, mən cənab prezidentimlə, gözəl Mehriban xanımla, İlham Əliyevdən kömək istəyirəm, xalqımla, Rusiyada olan qardaşlarıma, Azərbaycan xalqıdan kömək istəyirəm. Qollarım çürüm, sağ qolum yox idi, bu çürünmüşdü, həmən baba qolum, indi keçib bu qoluma. Bu qolum başınıza dönərəm, bu qolumun ağrısından yata bilmirəm, bu cəbi verib qollarıma çürünmə, keçib sağ qoluma. Həkimlərmə, Bakıda bütün əmələtlərə, Bakıda, Türkiyədən bir analiz oldu, dedim, inkümlətdir, kəsilməli, bu sağ qoluna keçib, bu da sağ qoluma keçib, bu da verib köçmək, indi qıçıma verib, indi hal-hazırda, qıçım çürüyür, bu sağ qolum çürüyür, yara-yara səpib qışlarım, sizdən xahiş edirəm, xalqımla mənə kömək edir, iki dənə az yaşlı balalarım var, nə olar başınıza dönərəm, ölürüm da nəvəzi, dərman atmaqdan ölürüm. Dərmana da imkanım yoxdur almağa. Qurban olaram sizə, kömək istəyirəm xalqımdan. Sizin qabağınızı başa eyirəm, nə olar? Bir ana kimi, iki dənə İlham Əliyev əsgər beydim. Cənab Benzit, Mehriban xanım səsimə səsi, xalqım mənə səsimə səsi, xalqım bir rəsmimə qoymasını ölüm. Sizə xahiş edirəm, artıq dərcədə. Qurban olaram, nə olar? Millətimdən kömək istəyirəm, dəstək istəyirəm. Yoxsa bir həftəyə kimi öləcəm. Ağrılardan dura bilmirəm. Dadama dərman atmaqdan bezmişəm. Dad balalarım da məyə görür qasır. Balalarım görür gedir gizlənir. Deyirəm ama öləsən. Deyirəm bana dura bilmirəm. Mən balalarımı heç nazır ömrüm. Özüm çox acınalı haldayam. Çox vəziyyətim bizdir. Çörək tapmıram yemin. Qonum qonşu gətirir. Qonum qonşu üzr istəyirəm. Məyə gəlir aparır. Əyək yoluna dura bilmirəm. Yer xəstəsiyəm. Məyə kömək edir. Qoyum önərlərim. Gözlərim, mən gözəl xalqım, gözəl qardaşlarım, gözəl bacılarım, Məşədi Kərbəyid. Hicran xanım, məbləğ nə qədərdir, sizə nə qədər lazımdır müalicənin üçün? 22 min manat, əmələt pul istəyirlər mənə, bəli, Türkiyədə, İstanbulda əmələt olmadı, ona da mənim gücüm yoxdur qardaş, qurban olum sizə, xarş edirəm, sizin redaz qırınıza qurban olum, nə olar bir ana kimi, mənə köməkli yerəsinlər, onun qarşısına başlayın. Kanalımız vasitəsilə bizi izləyən bütün Azərbaycan xalqına Hicran xanımın da adından xahiş etmək istəyirik ki, gəlin Hicran xanıma dəstək olağın, onun qollarının kəsilməsinə imkan verməyin. Hicran xanım bildirir ki, onun iki az yaşlı körpəsi var. Bugünkü gün xahiş edirəm, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, xahiş edirəm, bu xanımı nəzərə alın, bu xanım öldükdən sonra mı bu xanıma pensiya verəsiniz? Xahiş edirik Azərbaycan xalqından ki, bax, bu xanıma öz dəstəyini versin. Xanımın hesab kart nömrəsini biz aşağıda qoyacaq, kim dəstək olmaq istəsə nömrəsini də qoyacaq, əlaqə saxlasın və bu xanıma öz dəstəyini versin.